boğulmaq təhlükəsi ilə üzləşən şəxsi xilas etməyə çalışan gənc polis əməkdaşı öz həyatını da itirib. Əlahiddə Çevik polis alayının polis nəfəri 21 yaşlı İbrahim Əlosmanov dünən saat 18 radələrində Xəzər rayonundakı mayak çimərliyində bir nəfərin suda boğulduğunu görüb və onu xilas etmək üçün dərhal özünü dənizə atıb. Lakin dərinlik və yüksək dalğalar ona mane olub. Polis əməkdaşı həyatını xilas etməyə çalışdığı 45 yaşlı Rövşən Qasımovla birlikdə öz həyatını itirib. Fədakar polis əməkdaşının ailəsinə dərin hüzünlə başsağlığı veririk. Allah rəhmət eləsin.